Qan dəyərlı kimya hüvəsli şagidlər, auditorentlər, müəllim şəkəbləri və sertifikasiya imtahanına hazırlaşan dəyərlizivlərimiz. Sizinlə bu gün əsaslar mövzusunun izahında davam edirik. Dəyilikli əsaslar. Metalda və hidroksil qruplarından ibarət olan mürəkkəb maddələrə əsaslar deyilir. Əsasların ümumi formulu metal OH n kimi yazılır. Burada M metalı göstərir, OH indeksində n yazılan isə müvafiq olaraq metalın valentliyini göstərir. Məsələn, natrium hidroksid. Burada natrium bildiyimiz kimi bir valentlidir. Ona görə hidroksil qrupunun sayı 1-dir. Kalsium valenti 2-dir. Demək, hidroksil qrupunun sayı burada 2 olacaqdır. Alüminium valenti 3-dür. Demək, hidroksil qrupunun sayı 3 olacaqdır və müvafiq olaraq valentliyinə uyğun olaraq hidroksil qrupunun indeksində rəqəmlər yazılmışdır. Əsasların tərfinə uyğun gəlməyən əsas da vardır ki, bu da amonyum hidroksiddir. Amonyum hidroksiddə sanki amonyum qrupu özünə metal kimi aparır və bir valentli metal kimi apararaq bir hidroksi qrupu özünə birləşdirmiş olur. Amonyum ionu müsbət yüklü iyondur, burada kation rolunu oynamış olacaqdır. OH hidroksi qrupları isə bir valentlidir. Oksidləşmə dərəcəsi -1 göstərir, yəni OH mənfi anyonu əsasların təşkilində saxlamış olur. Bütün əsaslar bəyka haldadır və ion Kristal qəfəsəmli gətirirlər, söhbət qələvilərdən gedir. İon rabitə malikdirlər hamısı. Suda həll olmayan əsaslar isə ion kristal qəfəsi deyil, bəlkə halda amorf quruluşa malikdirlər. Əsasların adlandırılması. Birinci tarixi trivyal təsadüfə verilmiş adlandırma. Məsələn, kalsium hidroksidə ilarsında sönmüşə həydirik. Natrium hidroksidə natronla həncə deyilir. Kalium hidroksidə yecil kalim qələmsi deyilir. Amonyum hidroksidə isə naşatə spirti deyilir. Bildiyiniz kimi, amonyakın suda məhlul olaraq 10 faizli suda məhlulu adlanır naşatə spirti. Hansı cür tipdə tətbiq olunur? İkinci beynoxa adlandırma. Əgər metal sabit valentlidirsə, metalın adından sonra hidroksid sözü deyilir. Hidroksil yox, a, hidroksid. Bu oldu. Məsələn, NaOH deyəcək, natrium hidroksid. Kalsium hidroksid. Alüminium hidroksid. Çünki bu elementlər sabit valentli idi. Əgər metal dəyişkən valentlidirsə, metalın adından sonra mötərizədə valentli, sonra hidroksid sözü əlavə olunur. Məsələn, mis 2 hidroksid, cümüş 1 hidroksid, dəmir 3 hidroksid. Beləliklə, dəyərli tələbələr, metalın adından sonra dedik ki, yenə valentliyi mötərizədə yazılır, sonra hidroksid sözü deyilir. Və siz onun valentliyini çox asanlıqla indekslərlə yazılan rəqəmlərlə tapa bilərsiniz. Bir də təkrərləyirəm: mis 2 hidroksid, gümüş 1 hidroksid, dəmir 3 hidroksid. Amonyum hidroksiddə isə amonyum qrupu və hidroksil qrupu birləşərək oxuyarkən deyirik: amonyum hidroksid. Böylelikle, esaslar turşuları həris maddələrdir və bu deməkdir ki, əsaslar çox rahatlıqla turşularla reaksiya daxil olur. Tərkibində OH qruplarına görə əsaslar iki yerə bölünür. Bir turşulu əsaslar tərkibində bir hidroksil qrupu saxlayan əsaslardır. Məsələn, natrium hidroksid, amonyum hidroksid, kalium hidroksid, cümüş bir hidroksid və s. Çox turşulu əsaslar tərkibində 2 və daha çox hidroksil qrupu saxlayan əsaslardır. Məsələn, sink hidroksid Alüminium hidroksid, dəmir dəyişən valentlidir deyə, dəmir 2 hidroksid deyəcək vəsairo. Və biz ə, təkimdə dediyimiz kimi, OH qruplarının sayı onların turşuluğunu ifadə edir. Ona görə də OH qrupun sayı 1 olanlara bir turşulu əsaslar deyəcək. Məsələn, kalium hidroksid, natrium hidroksid, litium hidroksid, rubidium hidroksid, mis(II) hidroksid, çümüş(II) hidroksid vəsairo. İki turşulu əsaslar: sink hidroksid, belilium hidroksid, barium hidroksid, maqnezium hidroksid, dəmir(II) hidroksid və s. Üç turşulu əsaslar tərkibində OH sayının 3 olmalıdır: alüminium hidroksid, xrom(III) hidroksid, dəmir(III) hidroksid və s. Dörd turşulu əsaslar tərkibində OH qrupun sayı artıq 4-ə bərabər olanlardır. Məsələn, stannium(IV) hidroksid və ya da ki qalaı(IV) hidroksid. krushën 4 hidroksid veja plumbium 4 hidroksid Əsasların biz suda həllolub olmamalarına görə də iki yerə bölürük təsnifatsa. Suda həll olan əsaslar və suda həll olmayan əsaslar. Suda həll olmayan əsaslar adından göründü kimi suda həll olmadığından deməkli çöküntü və ya həlməşi kütləmə ilə gətirirlər və ya da biz bu cür həlməşi kütləyə kolloid məhlul kimi də baxa bilərik. Suda həll olan əsaslar isə qələvilər adlanır. Və suda həll olan əsaslara nümunə olaraq qələvi metalların hidroksidlərinə aiddir. Məsələn, litium hidroksid, natrium hidroksid, kalium hidroksid, rübi hidroksid, cezi hidroksid. Mümkün olmuş olsaydı fransium hidroksidi də almış olardıq. Bildiyiniz kimi fransium süni yolla alınmış elementdir. Onun yarım parçalanma periodu 22 dəqiqədir, yəni yaşam müddəti 22 dəqiqədir. Ona görə də biz fransium üzərində çox dərin biliklərə malik deyilik. Sadəcə qüvvətli istiqamətdə bilirik ki, litiumdan fransiuma doğru getdikcə aktivlik artır, deməli onların hidroksidlərinin də aktivliyi artacaqdır. Qələvi torpaq metalları, kalsium, strontium, barium, radium, onların hidroksidləri aid olacaqdır. Bu metallar hər biri suda həll olarkən, deməli, əsaslar əmələ gətirdiyi üçün, bu cür suda həll olan əsaslar qələvilər əmələ gətirdiyi üçün bu metallara qələvi metallar. Bunlar isə iki dəfə torpağın tərkibində tapıldığı üçün, həm də bunlara qələvi torpaq metalları deyilir. Kalsium hidroksid, strontium hidroksid, barium hidroksid, radium hidroksid bir də Amonium hidroksid də suda həll olan əsasdır, ona görə də qələvlərə aid edilir. Qələvlər haqqında bir bir qədər də ali məktəbdə tanış olacağıb, biləcək ki, lantanoid və aktinoidlərin də hidroksidləri suda həll olaraq onlar da qələvlər sinfinə aiddir. Sadəcə biz orta məktəb proqramında onlara toxunmuruq. Suda həll olmayan əsaslar isə şərti olaraq mən özüm bölmüşəm. Adi əsaslar və amfoter əsaslar. Çünki amfoter əsaslar haqqında danışarkən şagirdlər abiturientlərimiz bir qədər çaşqınlığa səbəb olurlar ki, amfoter əsasları digər əsasları fərqləndirməklə çətinlik çəkirlər. Bu baxımdan da mən əsaslı suda həll olmayan əsasları 2 yerə bölmüşəm. Adi əsaslar və amfoter əsaslar. Adi əsaslar olaraq suda həll olmayan əsaslı oksidlər, hansı ki, maqnezium oksid, dəmir(III) oksid, mis(II) oksid üstü oksid, xromç oksid, manganç oksid, nikel çökzəd, cümüş bir oksid və s. Bu oksidlərə uyğun gələn əsaslar, yəni burada valentliyi nəcədirsə, hidroksil qruplarının da sayı müvafiq olaraq ona uyğun gəlməlidir və bunlara uyğun gələn əsaslara, adi əsaslara kənə baxacağıq. Və bir də təkrarlayırıram, suda alüminium əsaslarının hamısı çöküntüdür və ya da həlməşi kütləkimi şəklindədir. Onda maqnezium oksidə aid olacaq magneziy hidroksid, dəmir 2 oksidə uyğun gələcək dəmir 2 hidroksid, mis bir oksidə aid olacaq, mis bir hidroksid, mis ç oksidə uyğun gələcək, mis 2 hidroksid, xrom ç oksidə uyğun gələcək, xrom ç hidroksid, mangan ç oksidə uyğun gələcək, mangan 2 hidroksid, neçel ç oksidə uyğun gələcək, neçel 2 hidroksid, gümüş bir oksidə uyğun gələcək, gümüş bir hidroksid. Demə bunlar aid olacaq AD əsaslara amfoter slar amfoter sözünün mənası ikili xassə daşıyan idi amfoter metallar haqqında danışmışdıq sizinlə bəriliyum alüminium sink qalay qurğuşun vəsairə metallar amfoter metallara aidd idi onların həmçinin oksidləri də amfoter idi eləcə də onların hidroksidləri də amfoter olacaqdır həm də biz amfoter oksidlərdə demişdik ki hamısı metal oksididir hamısının da deməli yüksə acə dəyişən valentlidirsə metal onların ə, aşağı valentləri əsaslı oksidləri, yəni 1, 2 valentləri əsaslı oksidləri, 3, 4 valentləri amfoter oksidləri aid olacaqdır. Bu cür 3 və 4 valentli amfoter yüksə dəyişən valentli metalların 3 və 4 valentli oksidlərinin də hidroksidləri amfoter əsaslara aid olacaqdır. Bəs amfoter əsas nə deməkdir? Müəttən əsl olaraq özünə ca əsas, ca da turşu kimi aparan əsaslardır burada beryllium oksid amfoter oksiddir beryllium hidroksid amfoter əsas olacaqdır və özünün turşu kimi apararaq, apararaq HCl beryllium O çi, yəni berilla turşu əmələ gətirəcəkdir. Alminium 2O3 ona uyğun gələn hidroksid alüminium hidroksid və ümumi gətirəcəyi turşu H3Al(OH)3 və yaxud da ortoalminat turşusu olacaqdır. Sink oksid amfidroksiddir. Sink hidroksid də amfoter əsaslı olacaqdır. Ona uyğun gələn turşu sinkat turşusu olacaqdır. Digərləri üçün də eynisini söyləmək olar. Qalay çökid qalay 2 hidroksid, qalay 4 oksid, qalay 4 hidroksid, quruşun 3 oksid, quruşun 2 hidroksid qalaı 4 oksid, qalaı 4 hidroksid, xrom 3 oksid, xrom 3 hidroksid, dəmir 3 oksid, dəmir 3 hidroksid, manqan 4 oksid, manqan 4 hidroksid vəs-sayırın. Bunlar amfoter əsaslara aid olmuş olacaqdır. İndi isə keçək əsasların alınması üsulları. Əvvəlcə demişdik ki, suda həll olan əsaslar qələvlər adlanırdı. İlkincə qələvlərin alınması üsuluna baxaq və onları mən 5 alınma üsulu üzərində yerləşdirmişəm. Beləliklə birinci suda həll olan qələvilərin, yəni əsasların alınması. Birinci, qələvi metalların litium, natrium, kalium, rubidium, sezium, fransium su ilə birbaşa reaksiyasından alınır qələvi + hidrogen. Burada bir valentli olduqları ilə bu metallar əmələ gətirdiyi Əsasən təkimdə də bir hidroksil qrupu saxlayacaqlar. Onları ümumi formula olaraq XOH şəklində yazmışam. Natrium üzərinə gəldik. Su alınır. Natrium hidroksid plus hidrogen. Burada eyni ilə uşaqlar, litium, kalium, rubidium, seziyum, fransiumu da aid etmiş olarıq və yeri gəlmişkən bu sıraya getdikcə su ilə reaksiyaya daxil olma qabiliyyəti şiddətlənir və bununla bağlı videomuz da var. E, videomuzun altında linki yerləşdirəcəm. Maraqlananlar baxa bilər əyani e, olaraq video şəklində ki, necə reaksiyaya daxil olmuş ollar. Gələvi torpaq metallarının kalsium, strontium, barium, radium su ilə reaksiyasından bu metalların valenti 2-dir. Əmələ gətirəcəyi əsaslarda da onda hidroksi qrupu saxlayacaqlar. XOH2 + hidrogen şəkində olacaqdır. Kalsium plusu alınacaq kalsium hidroksid plus hidrogen. Burada kalsium yerində strontium, barium, radium da ola bilər qələvi metalların hidridlərinin ikinci reaksiyasından hidrid nə deməkdir? Metallara aid olub belə hidrid sözünün adlanması. Tərkibində metalla yanaşı hidrogen saxlayan birləşmələrə hidridlər deyilir. Məsələn, litium hidrid, natrium hidrid, kalium hidrid, rubidium hidrid, cezium hidrid və s. Bu metalların su ilə reaksiyasından yenə də qələvi və hidrogen ayrılır və tərkibində hidridlərin metalların artı hidrogen olduğundan onlar daha çox sayda hidrogen ayırır. Baxa bilərsiniz, reaksiya müqayisə etsək, 2 mol natriuma 1 mol hidrogen qaz ayırdığı halda, burada 1 mol natrium hidridə 1 mol hidrogen qazı ayırmış olur. Qələvi torpaq metallarının hidridləri, kalsium hidrid, stronsium hidrid, barium hidrid, radium hidrid su ilə reaksiyasından əmələ gəlir. XOH + H2CO3 kasim hidridin su ilə reaksiyasından alınır kalsium hidro hidroksid + 2 H2. Beləliklə, burada kalsium hidridin yerində də eyni ilə strontium hidrid, barium hidrid, radium hidrid də deyə bilərik. 3-cü Qələvi və qələvi torpaq metal oksidlərinin su ilə birbaşa qarşılığı təsirindən qələvi alınacaq əlavə məhsul alınmayacaqdır. Məsələn, litium oksid, natrium oksid, kalium oksid, rubid oksid, cezium oksid reaksiyasından onlar 1 valent olduğundan metalları deməli əmələ gətirəcəyi hidroksidin də tərkibdə 1 OH qrupu olacaq. Məsələn, litium oksid üzərinə gəlirik su alınır litium OH. Burada natrium oksid, natrium OH, kalium oksid, kalium OH vəs-saire. Kalsium oksid, barium oksid, strontium oksid, radiy oksid isə su ilə birbaşa reaksiyasından əmələ gətəcəyi 2 valentli olduqlarına, kalsium hidroksid, barium hidroksid, strontium hidroksid, radiy hidroksid şəkində olardı. 4-cü qələvi və qələvi torpaq metallarının halogenidlərinin suda məhlulun elektrolizindən. Ümumiyyətlə bildiyimiz kimi fluor, xlor, brom, iyod halogen adlanır. Onların ıı, duzlarına isə halogenid duzları deyəcək. Burada elektrolizdən danışarkən qələvilərin alınmasında floriduslarına aid etməyəcək, yəni floridlər aid olmayacaqdır. Sadəcə xlorid, bromid, yodid dözlərə aid olunacaqdır. Məsələn, natrium xloridün üzərinə su ilə e, suda məğnili elektrolizə apardıqda katodda hidrogen, anodda halogen, xlor olsa xlor, brom olsa brom, yod olsa yod və möhdə qələvi almış olacaqdır. Burada kiçik şəkildə eliz elektroliz demək istəmişik. 5-ci mübadilə reaksiyası ilə bu reaksiyada o zaman ciddi reaksiyada alınan maddələrdən biri çökməti olsun. Bildiyimiz kimi alınan qələvi suda həll olduğundan çökməti sayılmaz. Demək ki, alınacaq duzun ə, özü çökməti olmalıdır. Məsələn, natrium sulfatın üzərinə barium hidroksid gəlsə, burada barium sulfat çöker + natrium hidroksid alınmış olar. Gördüyünüz kimi, bir də təkrarlayaq, beş üsulla almaq olar qələviləri qələvi metalların su ilə reaksiyasından və ya da qələvi torpaq metallarının su ilə reaksiyasından, qələvi metalların və ya qələvi torpaq metallarının hidridlərinin su ilə reaksiyasından, qələvi və qələvi torpaq metal oksidlərinin su ilə reaksiyasından, qələvi və qələvi torpaq metallarının halogenidlərinin istisna florid, xlorid, bromid, yodid duzlarının suda məhlulunun elektrolizindən almaq olar. Mübadilə reaksiyası iləsə, dediyimiz kimi, alınan məhsullardan biri, yəni duz çökməti olmalıdır. Sudə lomenəsaslı isə yalnız və yalnız bir üsullan alınır, o da mübadilə reaksiyasıdır. Belə ki Hansı əsası almaq istəyirsə, suda həll olan əsası, həmin əsə əsas, metalın suda həll olan duzu üzərinə qələvi gəlməklə. Bilirik ki, burada alınacaq əsas çöküntü olacaqdır. Məsələn, dəmir 2 xlorid üzərinə gələrək 2 mol kalium hidroksid alınacaq dəmir 2 hidroksid + kalium xlor. Əgər biz mis hidroksid almaq istəsək, onda misin 2 valentli suda həll olan duzu üzərinə qələvi gəlməli, məsələn, mis sulfatın üzərinə 2 mol natrium hidroksid gəlsə, mis hidroksid alarıq, çökər və natrium sulfat alınar və ya da ki gümüş bi hidroksid almaq istəyirsə gümüş bir nitratın üzərinə kalimoh NaOH vəsairi digər qələvələr gəlməklə gümüş bi hidroksidi ala bilərik Suda həll olan əsaslardan kalsium hidroksid, süt kimi ağdır, digər suda həll olan əsaslar isə suda məhlul rəngsizdir. Qələvilər yeyici xassəli olub, onları digər rəngsiz maddələrdən ayırd etmək üçün indikatorlardan istifadə olunur ki, indikator sözünün mənası təyin edirəm deməkdir. Və bu təyin edicilər universal təyin edicilərdir. Sizinlə üçü haqqında danışacağıq, amma əslində anahtı kiməbəsində kimyasallar bilir. Daha çox sayda belə indikatorlar vardır. Və ə, bu indikatorlar lakmus, fenolftelin, metilaranj daha çox istifadə olunur və ən çox da lakmus haqqında testlərdə də düşmüş olur. Bu maddələr əvvəlcədən dedim ki, üzün maddələrdir və onların öz rəngi, məsələn, lakmusun öz rəngi bənövşəyidir. Qələvinin tərsindən göyərir. Fenolftelin rəngsizdir qələblərin təsindən moruq rəng alır, met orange, aoranjovi, yəni narıncıdır və qələblərin təsindən sarı rəngə keçmiş olur. Və beləliklə biz qələbləri təyin etmiş oluruq. Bunları nə üçün təyin edirik? Bir çox maddələr vardır ki, dəyərliz izləyicilərimiz rəngsiz maddələrdir. Məsələn, tuşlular da rəngsizdir, qələblərin də suda məhulu rəngsizdir. Deyək ki, bir sıra başqa digər maddələr də rəngsizdir və biz bu maddələri hansı sinif maddələrə aid olduğunu təyin etmək istəyiriksə, bu cür indikatorların köməyi ilə təyin etmiş olarıq. Ən azından bilərik ki, bu maddə əsaslara aiddirmi, turşudumu və ya da digər bir neytral xassəli maddədirmi. Kalsium hidroksid formulu ilə yasa bilərik əhəngin formulalı, yəni sönmüş əhəng, əhəng suyu və əhəng südü deyə bilərik. Suda həll olan məyən əsaslar müxtəlif rəngli çöküntülər əmələ gətirir. Məsələn, mis hidroksid göy rənglidir. Sink hidroksid ağ rəngli hərməşi kütlədir. Mis bir hidroksid sarı rənglidir. Dəmir çihidroksid get-getə qonurlaşan yaşılımtıl çöküntüdür. Dəmir 3 hidroksid qonur rəngli çöküntüdür. Elarısında ona pasta deyirik, amma əslında əsl pasın tərkibi dəmir 3 oksid vurulsun M mol sudur. Alüminium hidroksidi ağ hərməşi kütlədir. Sanki düyü hərminə bənzəyir. Və ümumiyyətlə bir şey də demək olar ki hansı ki metalların hidroksidləri suda həll olunmur, həmin metalların hamısını ionlarını əsaslar vasitəsilə, yəni qələvlər vasitəsilə təyin edə bilərik. Yəni ki, dəmir 2 müsbət ionu, dəmir 3 müsbət ionu, mis 2 müsbət ionu, sink 2 müsbət ionu, kobalt 2 müsbət ionu və s.ların hamısını qələvlərlə təyin edə bilərik, çünki onların hidroksidləri suda həll olmayaraq çökmə təmin edir və hər biri müxtəlif rəngə malikdirlər. Əsasların qrafik formulaları onların valentliyi üzərində yazılmış olur. Biz bilirik ki, metalın valentliyi 1-dir, məsəl natrium hidroksiddə və ona birləşdirəndə OH qruppası uyğun olaraq natrium OH şəklində olur. Bu zaman oksigen dəz valentliyin saxlamış olur, hidrogen də metaldadır. Uyğun olaraq kalsium hidroksidi yazmış olsaq, 2 valentli olduğunu bilərək kalsiumdan 2 xə çıxarıb OH OH. Dəmir 3 hidroksid yazmış olsaq, dəmir burada 3 valentlidir. O halda dəmirdən 3 dənə şaxə çıxardaraq OH qruplarını üstünə birləşdirə bilərik. Əsasların kimyəvi xassələrinə gəlincə isə Kiməv xassa bir moddanın başqa modda ilə necə qarşılıq təsirdə olmasını ifadə edir. Dəyərlə izləyicilərimiz suda həll olan əsaslar, yəni qələvilər qızdırıldıqda parçalanmır. Məsələn, natrium hidroksid heç bir halda qızdırıldıqda parçalanmır və ya həmçinin kalsium hidroksid parçalanmır. İstisna buradadır. Amonyum hidroksiddir ki, dağımsız maddədir. O parçalana bilər və amonyak + su əmələ gətirmişdir. Olur. İkinci suda həll olmayan əsaslar isə qızdırıldıqda mufiq olaraq oksid və suya parçalanır. Məsələn, maqnezium hidroksid parçalanaraq maqnezium oksid plus su alınır və deyim ki, metalın valentliyi hidroksiddə neçədirsə, oksidində də eləcə olacaqdır. Bu baxımdan e, oksidləşmə-indirgəlmə reaksiyaları üzərində təsnif eləsək, deməli, əsasların parçalanması oksidləşmə-indirgəlmə reaksisi olmayacaqdır. Yan yəni, oksışma dərsinin dəyişməməsi ilə gedən reaksiyalara aid olacaqdır. Maqniyum hidroksid parçalanacaq. Maqniyum oksid plusu, alüminium hidroksid parçalanacaqdır. Alüminium oksid plusu. Gümüş bir hidroksid ümumiyyətlə açıq şəraitində 20 dərəcə C-də belə parçalanır. Gümüş bir oksid və suya. Qalay 4 e, hidroksid parçalanaraq stannium 4 oksid plus HCO dəmir 3 e, deməli hidroksid parçalandı dəmir 3 oksidəmlə gətirəcəkdir. Dəmir 2 hidroksid olsaydı isə parçalandı dəmir 3 oksid və su verəcəkdir. Mis 2 hidroksid mis oksit + su, mangan 2 hidroksid parçalandı mangan 3 oksid + su, qurğuşun 2 hidroksid parçalandı qurğuşun 3 oksid + su, xrom 3 hidroksid parçalandı xrom 3 oksid + su əmələ gətirmiş olacaqdır. Reaksiyaların parçalanma qaydası haqqında da videolarımız vardır, onlardan da izləyə bilərsiz. 3-cü. Bilirik ki, əsaslarla turşular reaksiya daxil olurlar və müxtəlif mol nisbətində də reaksiya daxil olurlar. Əsaslar turşulara, turşular da əsaslara həris maddələrdir. Yəni bir-birlərlə çox rahat reaksiya daxil olurlar. Əgər əsasla turşu reaksiya daxil olarkən normal duz və su əmələ gətirirsə, belə reaksiyalara neytrallaşma deyilir. Neytrallaşma reaksiyasının şərti, ə, deməli, əsaslara uyğun olaraq hidroksil ionlarının sayı turşularda isə H müsbət ionlarının sayı bir-birinə bərabər olarsa buna neytrallaşma şərti deyəcəyik. Belə ki natium hidroksiddə bir hidroksil qrupu var və onu əsas olaraq göstərir. TH xlorid, yəni xlorid turşusunda isə 1 h, h müsbət ionu vardır. Əgər OH-la H-ın sayı bir-birinə bərabərdirsə, demək burada normal duz alınacaqdır və 1 H 1 OH su əmələ gətirir və bu zaman natriumla xlor birləşərək su əmələ gətirir. H, -h müsbət plus OH mənfi alınır HCO və reaksiya axıra qədər getmiş olur. Ağca məsəl üçün iki əsaslı turşu götürsək, sulfat turşusu məsələn. Burada H müsbət ionlarının sayı 2-dir, yəni H2 2 dənədir. NaOH-u biz əmsallaşdırmamış olsaydı, bunda 1 OH olardı. Və bu reaksiyanın neytrallaşma olması üçün OH-ın sayını 2-yə bərabərləmalıyıdıq. Ona görə də əmsala 2 yazardıq. Bunda 2 mol NaOH-la 1 mol H2SO4-ün reaksiyası nə alınacaqdır? Natrium sulfat + Neitrallaşma reaksiyası üçün mütləq H müsbət ionların sayı, dediyimiz kimi, OH mənfi ionların sayına bərabər olmalıdır. Əsas və turşuda H müsbətlə OH mənfi ionların sayı bərabər olmayə də bilər. Bəs bu halda nə baş verə bilər? Bu halda müxtəlif duzlar amilə gələ bilər. Məsələn, əsaslı duz və ya həmçinin turşuluq amilə gələ bilər. Məsələn, kalsium hidroksid üzərinə gələrək 1 mol H olur, xlorid turşusu. Burada fikir verək, OH-un sayı 2, H-un sayı isə 1. Onda OH-un sayı çox olduğundan burada tərkibində OH-ın biri çıxacaq su ilə hidrogen H müsbət ilə birləşərək su əmələ gətirəcək, bir OH qalacaq. Və bu zaman əmələ gələcək kalsium OH xlor. Çıxan OH-ın yerinə xlor daxil olacaqdır. Ona görə də kalsium OH xlor şəklində yazırıq və tərkibində metal, turşu qalıqı olmayan H hidroksil qrupu da saxlayan maddələrə əsaslı duzlar deyəcək. Ona görə də burada demək OH-mənfi ionları sayı H müsbət ionları sayından çox olarsa əsaslı duz alınır. İndi gəlin əksinə baxaq. H müsbət ionlarının sayı OH-dan çox olsun. Bu halda bəli, turşuduz əmələ gələcəkdir. Məsələn, turşu olaraq sulfat turşunu götürək. Burada 2 H müsbət ionu vardır. H2SO4 tərkibində 2 hidrogen olduğunu görürük. Kaliumun tərkibində isə 1 OH var. Və bunları 1 mol, 1 mol götürsək, burada 2 hidrogen, burada 1 OH qruppası olacaqdır. O halda hidroksid ionlarının sayı H müsbət ionlarının sayından az olduğundan burada ə e, turşsuz alınacaqdır. Yəni burada hidrogenin biri OH-la birləşib su əmələ gətirəcəkdir. Bir hidrogen qalır və e, çıxmış hidrogenin yerinə kaliumla əvəzolunma gedir. Kalium hidrosulfat turşsuz alınacaqdır. Bir rikillərim davam edir. 4-cü qələvilər amfotir metallarla da reaksiyaə girir, bu zaman duz və hidrogen əmələ gətirir. Məsələn, natrium hidroksidin üzərinə sink gələndə burada alınır natrium sinkat + hidrogen. Qələvilər qeyri-metallarla da fluor, xlor, brom, iyod şübhlələdə reaksiya daxil olur. Məsələn, fluorla reaksiya zamanı natrium florid, oksigen diflorid + su alınır. NaOH xlorla adi şəraitdə reaksiya daxil olduqda natrium xlorid Fehlus natrium hipoklorit fehlusofilə gətirəcək və buna jave suyu deyirik, ağardıcı xassə. Dəyərlı abituriyentlərimiz, əziz izləyicilərimiz, burada natrium oxaşın yerinə kalium oxaş da ola bilər və alınan maddə kalium xlor + kalium xloru, o da jave suyu olacaqdır və ağardıcı xassə göstərir və bundan da istifadə olunur ağardıcı maddələrin alınmasında. Kalsium hidroksid + xlorçiya alınacaq burada. Kalsium xlorid pil + kalsium xlorohidr + H2O. Burada e, alınan məhluq qarşınısa xlorlu häng deyicək. Xlorlu hängdən də dezinfeksiya məqsədi ilə bir də ağacların dibinə vurmaqla həşəratla bitkilərin həşəratlara qarşı mühafizə tədbirində istifadə olunur. Və yaxud da ki, yazaq e, natrium OH üzərinə gələr çükürt. Burada qızdırdıqda burada da bir oksigenli turşunun duzu, bir də oksigensiz turşunun duzu alınacaqdır. Natrium 2 SO3 + HCO, yəni natrium sulfit + natrium sulfit alınacaqdır. Tətbiqinə gəlincə, batareyalarda, sabun, sintetik yuyucu vasitələrində, dəri üçün aşağılanmasında, həll edici kimi, izvi sintez reaksiyalarında, dərman maddələrinin istehsalında geniş tətbiq olunur. Birlikdə dəyəli izləyicilərimiz, əsaslar haqqında izahımız bu qədər. Növbəti izah videolarımızda, test izah videolarımızda görüşənədək. Sağ olun.